Pervin Abiyeva rəqs edərkən çəkilən görüntülərini yayımlayıb. Axşam Azın məlumatına görə Pervin videonu Instagram hesabına yerləşdirib. O paylaşımına 4 gündə qurduğumuz rəqs başlığını yazıb. Tango oynayarkən lentə alınan video izləyiciləri iki hissəyə bölüb. Belə ki, onlardan bəzisi Pervin rəqsini bəyənsə də bəziləri də aktrisanı tənqid edib və çöldə qaldın, hər yerin göründüyü kimi şərhlər yazıblar.